Tarixən Qərb Alyansı və Amerika Birləşmiş Ştatları demokratiya carçısı kimi çıxış etsə də, reallıqda tamam başqa proseslərin cərəyan etdiyini görmüşük. Onlar haqqın, ədalətin yanında durmaqdansa, maraqlarına uyğun tərəfin yanında durmağı seçiblər. Heç uzağa getməyək, elə vətən müharibəsində bəzi Avropa dövlətləri Azərbaycanın haqq savaşına kölgə salmaq üçün əllərindən gələni etdi. Torpaqlarımızın düşməndən təmizlənməsi zamanı bayraqdarlardan istifadə etdiyimizə görə, Qərb ölkələri Azərbaycan və Türkiyəyə qarşı açıq təhdidlərlə çıxış etdilər. Amma bugün Ukraynada düşmənə qarşı eyni pilotsuz uçuş aparatlarından istifadə edilir. Amma bu dəfə bu addım dəstəklənir. Elə təkcə Almaniyanın məşhur Bild nəşrində iki müxtəlif dövrdə verilən başlığa nəzər salmaq kifayətdir ki, Qərbin ikiyüzlülüyünün əyani şahidi olasan. Belə ki, nəşr vətən müharibəsində bayraqdarları qatil, Ukrayna müharibəsində isə xilaskar adlandırır. Türk pullarla bağlı beynəlxalq aləmdə baş verən iki tərəfli yanaşmalar bir mənalı şəkildə Azərbaycana və Ukraynaya qarşı beynəlxalq aləmdə müxtəlif formalı münasibətlərin olduğunu ortaya qoydu. Bugün fikir verin, Ukrayna savaşında pualların oynadığı rol və bir NATO üzvü olan ölkənin ortaya qoyduğu performans bütün Qərb tərəfindən dəstək almaqdadır. Bu onu göstərir ki, savaş bizim savaşımız olanda Qərb əks səhbədə yer alır. Savaş, məsələn, Ukrayna. Yəni, Ukrayna o mənada ki, biz Ukrayna xalqının faciələrini bəlkə də bizdən yaxşı dərk edən, başa düşən ikinci bir xalq ola bilməz. Amma önəmli yanaşma bundan ibarət ki, bu ikili standart var ortada və hətta erməni lobisinin güclü olduğu beynəlxalq təşkilatları da Azərbaycana qarşı sanksiyaları gündəmə gətirirlər. Üstəlik, həmin dövrdə bayraqdarlara görə Türkiyə və Azərbaycana sanksiya tətbiq etmə tələbləri də səsləndirildi. Hətta Kanada və Almaniya bu puaların ehtiyat hissələrinin qardaş ölkəyə tədarükünü belə dayandırdılar. Halbuki NATO alyansına daxil olan hər iki ölkə ehtiyat hissələrini Türkiyəyə verməyə borclu idilər. Azərbaycan uzun illərdir sırf bu qanunsuz, əslində bu hüquqa zidd, ədalətsiz qadağalara görə əziyyət çəkir. Bilirsiniz, Amerika Birləşmiş Ştatları bizdə Xocalı faciəsi yaşananda 9-7-ci düzəlişi eləmişdi ki, Azərbaycana hərbi yardım edilə bilməz. Amma daha sonra bunu müəyyən yollarla bypass elədilər, kənardan keçdilər və Azərbaycana hərbi yardım elədilər. Eyni şəkildə Azərbaycan Türkiyədən 6 ay tanklarını ala bilmir, çünki Almaniya onun mühərikində istifadə edilən hissələrə görə onu qadağa edir Azərbaycana ixracına. Azərbaycan silah alımlarında bu cür ədalətsizliklərlə çox üzləşib. Dünyanın böyük güclərinin işğal və istismarçılıq həvəsinə baxmayaraq, haqq savaşı verən xalqlar hər zaman qalib gəlir. Qələbə isə yalnız müdrik liderin yürütdüyü siyasətlə baş tuta bilər.